Gel, hadi. Gel, gel. Koy gelsin, burada fırlansın. Yalnız cemaatin bilmesi için deyirik. Cenaze namazı kılınıb. Ona göre tekrar cenaze namazı kılmaya ihtiyaç yok. Hani bir tane ile başlattılar, hem çabuk da cenaze namazı kılınır. Ona göre hem cemaatin malumatı olsun diye deyirik. Allah razı olsun. Allah razı olsun. Bizim çok değerli bir yağımızla bugün vidalaşırıq. Azerbaycan edebiyatında öz yeri olan, Azerbaycan poeziyasında öz geleneğiyle fərqlənən bir yazarımızla vidalaşırıq. Ve Yavuz müəllimin eserlerinden danışanda bugünkü gün elə bir atmosfer yaranır ki, istər istəməz onun köç əsəri adamı yadına düşür. Köç romanında bugünkü onun məncə sonuncu əhali ilə vidalaşması, bizim paytaxtımızdan vaxtilə yaşadığı, burada köç eləyib gəldiyi bir kənddə dəfn olunması məncə onun elə bu köç fəlsəfəsinin son nöqtəsi demək olar buna. Bu illi ruhumuzu özündə əks etdirən Azərbaycan folklorunu, Azərbaycan mədəniyyətini, qədim türk tayfalarından bugünə qədər gələn bütün adət ənənələrimizi özündə əks etdirən əsərləri ilə əsrlərcə nə qədər Azərbaycan xalqı, Azərbaycan oxucusu varsa, həmsə Yavuz Süleymanlının ruhu şad olacaq, o anılacaq və xatirələrdə olacaq. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Və bugün həm Allah rəhmət eləsin deyirəm. Allah ruhunu şad eləsin, ailə üzərinə baxdığı verir və o həm yəni həm bir gələn yoldaşı kimi, həm bir tarixinin, Azərbaycan ictimaiyyətinin, həm mədəniyyət sferasının, həm ümumiyyətlə camiyənin çox ağır bir günüdür. Çünki son ozan təfəkkürünə malik, mifik türk təfəkkürünün vəsulcusu olan Mövlüt Süleymanlı ilə vidalaşırıq. Mövlüt Süleymanlının ədəbiyyatı bu və ya digər şəkildə ədəbiyyat şünaslıqda, ədəbiyyat tənqidində daim yaşayır.